Sular çəkildi, batmış gəmi qalıqları üzə çıxdı. Bakı bulvarında ayrı-ayrı illərdə Xəzər dənizində müxtəlif səbəblərdən sulara qərq olan gəmilərin, kater və bərələrin qalıqlarını gözlə görmək mümkün hala gəlib. Səbəb isə Xəzərdə suyun səviyyəsinin azalmasıdır. Bu bir təhlükəli məqam. Digər məqam isə bu qalıqların illərdir dənizin ekosisteminə zərər vurmağa davam etməsidir. Xəzər dənizinin suyunun səviyyəsi zamanla gah qalxıb, gah da ki enib. Amma son bir neçə ildir ki, Xəzər dənizinin suyunun səviyyəsində kəskin azalma müşahidə olunur. Ortaya isə belə bir mənzərə çıxır. Batmış gəmi istərsə də Bayıl qəsri üzə çıxıb. Əslində, dəniz kənarı bulvar ərazisində hamının marağına səbəb olan bu qalıqlar əvvəlcədən də burada olub. Elə onun kimi Xəzər dənizinin dibində 100-dən çox belə batmış qalıq və ya gəmi var. Onların bəzilərini müxtəlif səbəblərdən sudan çıxarmaq mümkün olsa da, bəzilərini... Müəyyən səbəblərə görə onları çıxartmaqda problemlər yaranıb. Xüsusən 2002-ci ilin oktyabr ayında batmış Merkuri gəmisi 140 metr dənlikdə batıb. Özdə yanacağla birlikdə. Və onun çıxarılması heç də asan məsələ deyil. Müaliyyə vəsaiti, vəsaiti tələb edir, güclü texnikalar tələb edir. O ki, qaldı o sahildə görünən. Onlar da mənə deyək ki, bu yaxın vaxtlarda tədbir görürlər. Deyilənlərə görə görülmüş tədbirlərin nəticəsidir ki, indiyənə dək çıxarılan gəmilərdən təxminən çəkisi 2110 tondan artıq metal polad əritmə zavoduna təhvil verilib. Suda qalaraq çürüyən nəqliyyat vasitələri isə dənizin biomüxtəlifliyinə mənfi təsir göstərir. Bəs ümumiyyətlə, Xəzər dənizinin suyunun bu qədər azalmasına səbəb nədir? Əvvəlki dövrlərdə də Xəzərin səviyyəsi qalxıb düşüb. Ancaq orada istiləşmə o qədər də və yaxud da soyuma o qədər də əhəmiyyətli olmayıb. İndiki vəziyyətdə isə qlobal istiləşmə bilavasitə öz təsirini göstərməkdədir. Çünki həm Xəzərin səthindən buxarlanma artır, həm çayların hövzəsindən və Rusiya ərazisində, Volqanın hövzəsində, Volqa çayının üzərində olan su anbarlarından buxarlanma artdığı üçün indiki dövrdə Xəzərin səviyyəsi düşməkdə davam edir. Mütəxəssis onu da dedi ki, dəniz səviyyəsinin azalması təxminən 2040-cı ilə qədər davam edəcək. Demək, Xəzər bizi hələ də bundan sonra da utduqları ilə təəccübləndirəcək. Maya Sabirqızı, Rizvan Əkbərli, İTV Xəbər.